Bakı şəhərində istehlakçılar üçün yeni və fərqli bir ünvan fəaliyyətə başlayıb. Can Ət mağazası. Bu mağaza öz konsepti ilə digər marketlərdən seçilərək alıcılara yalnız yüksək keyfiyyətli ət məhsulları təqdim edir. Can Ətdə müştərilər geniş çeşiddə məhsullar tapa bilərlər. İstər təzə qırmızı ətlər, istər müxtəlif növ quş ətləri, istərsə də dəniz məhsulları. Hamısı bir məkanda. Alıcılar həm mağazaya yaxınlaşıb məhsulları yerində əldə edə, həm də sifariş verərək məhsulların birbaşa ünvanlarına çatdırılmasını təmin edə bilərlər. Mağazanın ən diqqət çəkən üstünlüklərindən biri isə təqdim olunan xidmətlərdir. Buradan aldığınız istənilən ət məhsulu qısa müddət ərzində manqalda bişirilərək sizə təqdim olunur. Bu isə müştərilərə həm vaxta qənaət etməyə, həm də hazır və dadlı yeməyi rahatlıqla evlərinə aparmağa imkan yaradır. Keyfiyyət, rahatlıq və fərqli xidmət axtaranlar üçün Can Ət artıq Bakı sakinlərinin yeni seçiminə çevrilir. Hörmətli izləyicilər, onu da qeyd edək ki, Can Əti məhsulları dükanı 8-ci kilometr Elşən Süleymanov 94 küçəsində yerləşir. Az sonra rəmzi lenti kəsilməsi həyata keçiriləcək. Uğurlarınız bol olsun və sizə sözü verirəm. Zəhmət olmasa bu dükan haqqında ətraflı məlumat verərdiniz. Çox sağ olun. Sizinlə bütün mən kollektivimizə minnətdarımı bildirirəm ki, hər biriniz gəlmişik. Burada bütün iştirak edənlər, bütün hamısı qardaşlara, bütün hamıya mən öz minnətdarımı bildirirəm. Çox sağ olun. Mən bu əziz günümdə siz mənim yanımdasınız. Çox sağ olun. Çox sağ olun. Biz də sizi bir daha təbrik edirik. Uğurlarınız bol olsun. Daha böyük nailiyyətlərə imza atasınız. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Hörmətli izləyicilər, rəmzi lentimiz artıq kəsimi həyata keçirilir. Təbrik edirəm. Təbrik edirik Sənan müəllim. Təbrik edirik. Uğurlarınız bol olsun. Təbriklər. Uğurlar, lenta kəsimimiz həyata keçirilir. Təbrik edirik sizi.